Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel murselin. Ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd, aziz ve kıymetli kardeşlerim. İlk önce özüme, sonra da her birimize Allah'tan korkmağı tövsiye ederim. Hakikaten de bu, Uca Allah'ın hem bizlere hem de bizden evvelkilere ettiği tövsiyesidir. Allah Teala mübarek kitabında buyurur ki: "وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَنِ اتَّقُوا اللّٰهِ" Biz sizden evvel kitap verilenlere de size de Allah'tan korkmağınızı buyurduk. Alemlerin Rabbi olan Allah'a sonsuz hemd ve senalar, şükürler, tarifler, dualar olsun ki bizleri böyle bir xeyir meclisinde topladı. Bu güzel mecliste cem etti. Hakikaten de Allah'ın dininden danışılan, Allah zikrolunan, Allah hatırlanan, Allah'ın ayeleri, Resul sallallahu aleyhi ve sellemin hadisleri okunan meclisler yer üzerindeki en hayırlı meclislerdir. En bereketli, en faydalı, en şerafetli meclislerdir. Allah Resulü sallallahu aleyhi ve sellem böyle meclisleri cennet bahçesi adlandırmıştır. Bu meclislere melekler nazil olur. Kanadları ile o meclisi semaya kadar ehatiye alır. Uca Allah'ın rahmeti, xeyri ve bereketi belə meclislere nazil olur. Allah Teala melekleri yanında o mecliste iştirak edenler ile övünür, fəxridir. Kıymetli kardeşlerim, Allah Teala bizleri ona ibadet etmek için yaratmıştır. Allah Teala buyurur ki: "Vemâ halaqtul cinne vel insa illâ liya'budun." Mən cinleri ve insanları ancak mənə ibadet etmek için yarattım. Bu ibadetler arasında en əzəmətlisi, en faydalısı Uca Allah'ın Kur'an-ı Kerim'də en əzəmətli ibadet adlandırdığı Allah'ı zikretmektir. Allah'ı zikretmek, onu hatırlayıp onu yad etmek. Mövzumuz da bununla, zikir mövzusuyla əlaqədardır. Şeyh, görkəmli alim Abdurrazzaq Əlbədr, Allah onu qorusun, Fıqhul Ədiyyəti Vəl Əzkər kitabı, Duaların ve zikirlerin kavramı kitabından bugün gelip çattığımız mövzu Efdalu zikr el-Kur'an-ı Kerim. En faziletli zikir Kur'an-ı Kerim'dir. Hakikaten de Uca Allah'ı zikretmeyin en münasibi, en uygunu onun kelamlarını okumaqdır. Onun kelamlarını, onun Kur'an'ını okumaqdır. Kur'an en hayırlı kelamdır. En güzel, en doğru, en faydalı kelamdır. Allah Teala'nın vahyidir. Peygamberi Muhammed sallallahu aleyhi ve selleme Cebrail aleyhisselam vasıtasıyla indirdiği vahyidir. Ona ne önünden ne de arkasından batıl dahil olabilmez. En faziletli kitabı Allah Teala en faziletli peygambere nazil etmiştir. Kitaplar arasında en faziletli kitabı Allah Teala en faziletli, en üstün peygambere nazil etmiştir. Kulu, mehlukatın en hayırlısı, seçtiği Resulü, Halili
Muhammed sallallahu aleyhi ve selleme nazil etmiştir. Uca Allah Kur'an-ı Kerim'in megamının ucalığı, onun fəziləti və dərəcəsinin nə qədər şərafətli olması haqqında buyurur ki, وَلَا يَأْتُونَكَ بِمِثْلٍ إِلَّا جِئْنَاكَ بِالْحَقِّ وَأَحْسَنَ تَفْسِيرًا. Onlar sənin yanına gəlib elə bir məsəl çəkməzlər ki, ona cavab olaraq biz sənə haqqı və ən yaxşı təfsiri verməyək. Alimlərdən İbn-i Kəfir rahiməhullah bu ayənin təfsirində demişdir ki, Allah Teala bu ayədə Qur'an-ı Kerimə böyük ehtimam göstərir. Onun dərəcəsinin ucalığına, onun mübarəkliyinə, şərəfinin, şərafətinin böyüklüyünə Allah Teala ehtimam göstərir. Eləcə də Peyğəmbəri Muhammed sallallahu aleyhi ve selleme. Allah Teala mələk Cəbrail vasitəsilə Peyğəmbərinə Qur'anı nazil edirdi. Həm sabah, həm günorta, həm axşam, həm səfərdə olarkən, həm müqim olarkən hər daim Qur'an nazil olurdu Muhammed sallallahu aleyhi ve selleme. Digər kitablardan onu üstün edən xüsusiyyətlərindən də biri budur. Səmavi kitabların Qur'andan başqa hamısı bir dəfəyə nazil olmuşdur. Musaya inən Tövrat, İsaya inən İncil, Davuda inən Zəbur və digər adlarını bildiyimiz və bilmədiyimiz kitablar və səhifələr bir dəfədə nazil olmuşdur. Ancaq Allah Teala Peyğəmbəri Muhammed sallallahu aleyhi ve selleme Qur'an-ı Kerimi 23 ildə nazil edib tamamladı. Ayə-ayə, surə-surə, hadisələrə müvafiq olaraq hadisələr əsasında Qur'an nazil oldu və 23 il ərzində tamamlandı. Allah Resulü sallallahu aleyhi ve selleme Qur'an bəzən sabah, bəzən günorta, bəzən axşam çağı, bəzən axşam, bəzən o səfərdə olarkən, bəzən o evində olarkən, bəzən öz yaşadığı yerdə olarkən nazil olurdu. Bu da Qur'an-ı Kerimin əzəmətinə və Peyğəmbər sallallahu aleyhi ve sellemin digər Peyğəmbər qardaşları arasında olan üstünlüyünə açıq aydın dəlildir. Qur'an ən şərafətli kitab, ən üstün Peyğəmbərə, Muhammed sallallahu aleyhi ve selleme verilmişdir. Qiymətli qardaşlar, Qur'an-ı Kerimin qədri böyükdür. Onun məkanı ucadır. Bu, hər bir müsəlmana aydındır və bəllidir. Aləmlərin Rəbbi olan Allahın kitabıdır. Aləmləri yaradan, xəlq edən Allahın kəlimələridir. Uca Allah bu kitabda bizdən əvvəlkilər haqqında xəbər verir və bizdən sonrakilər haqqında xəbər verir. Allah Teala onunla bizlər arasında hökm verir. Kim Qurandan başqa yerdə doğru yol axtararsa, zəlalətə düşər. Azar, o, mətin olan Allahın ipidir. Həkim olan Allahın zikridir. O, ən doğru yoldur. Ən doğru, həmin yolda heç bir əyri və maniyənin olmadığı yoldur. Ən doğru yoldur. Bu Qur'anı oxumaqla, bu Qur'andakı ayələri düşünüb, təfəkkür etmək ilə alimlər doyurlar. Alimlər, hansı ki,
insanlar arasında Allah'tan en çok korkan alimlerdir. O alimlerin de hakiki gıdaları Kur'an-ı Kerim'dir. Kur'an-ı Kerim'i okuyup, onun ayelerini düşünüp, onunla emel etmek onların hakiki gıdalarıdır. Kim Kur'an'ın dediğini dese doğru söyler. Kim Kur'an ile emel etse mükafat kazanar. Kim Kur'an ile hükmetse adaletli olar. Kim Kur'an'a davet ederse o artık doğru yola davet etmiş olar. Bu kadar azametli ve mübarek bir kitap. Aziz kardeşlerim, Kur'an Allah'ın kelamıdır ve onun sifatidir. Allah Subhanahu ve Teala'nın güzel adlarında ve uca sifatlerinde benzeri, oxşarı, tayı olmadığı kimi onun kelimesinde de, onun kelamında da ona benzer, ona tay, ona beraber yoktur. İnsanların dediği sözler Kur'an'a benzeyebilmez. Ona tay olabilmez. Hakikaten de uca Allah'ın bu kitabı Allah'ın kelamıdır. Allah Teala onu danışıp, Allah Teala Kur'an'ı danışıp, Cebrail aleyhisselam ondan eşidip ve 23 yıl ərzində Resul sallallahu aleyhi ve selleme vahiy ile nazil edip, getirip. Allah Teala Kur'an-ı Kerim'i danışıp, Kur'an Allah'tandır. Onun kelam, danışma sifatidir. Allah Subhanahu ve Teala'nın güzel adlarında, uca sifatlerinde benzeri, tayı, oxşarı olmadığı kimi onun kelamına da benzer ve oxşar yoktur. Allah Teala buyurur ki, leyse kemithlihi şeyun, onun heç bir benzeri yoktur. Ve huve semi'ul basir, o eşidendir, görendir. Aziz kardeşler, ilim ehli buyurur ki, Allah'ın kelamı ile mehlukatın kelamı arasındaki fark, Halik ile mehluk arasındaki fark kimidir? Yaradan ile yaradılmış arasındaki fark kimidir? Alimlerden Abdurrahman Es-Sulemi rahimahullah deyir ki, Fadlul Kur'ani ala sairil kelam ke fadlir Rabbi ala halgihi ve zalike ennehu minhu. Kur'an'ın diğer kelimelere olan üstünlüğü Rab olan Allah'ın yarattıklarına olan üstünlüğü kimidir? Ona göre ki Kur'an Allah'tandır. Allah'tan. Aziz kardeşler, hem bu derste hem de bundan sonra Kur'an ve diğer nazil olmuş kitaplar hakkında derslerde hem Kur'an'da ve hem de sünnede gelen faziletlere toxunacağım. Kur'an'ın hem Kur'an'da ve hem de sünnede gelen faziletlerine toxunacağım. Ve bugün bu dersimizde Kur'an'ın fazileti hakkında okuyacağımız hadis İmam Buhari'nin sahihinde rivayet ettiği Ebu Musa el-Eş'ari'den. Allah ondan razı olsun. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, مَثَلُ الَّذ۪ي يَقْرَعُ الْقُرْآنَ كَالْاُتْرُجَّةِ طَعْمُهَا طَيِّبٌ وَغَيْحُهَا طَيِّبٌ. Kur'an okuyan şahs portakal kimidir. Onun tadı güzel, iyi, hoştur. وَالَّذ۪ي لَا يَقْرَعُ الْقُرْآنَ كَالْتَمْرَةِ طَعْمُهَا طَيِّبٌ وَلَا رِيحَ لَهَا. Kur'an okumayan şahs ise hurma kimidir.
dadı şirin, iyi ise yoktur. وَمَثَلُ الْفَاجِرِ الَّذ۪ي يَغْرَعُ الْقُرْآنَ كَمَثَلِ الرَّيْحَانَةِ رِيحُهَا طَيِّبٌ وَطَعْمُهَا مُرٌ Kur'an okuyan faziri ise, fazir yani günahkar, çok günah eden. Kur'an okuyan fazir ise reyhan bitkisi kimidir. İyi, güzel, tadı ise acıdır. وَمَثَلُ الْفَاجِرِ الَّذ۪ي لَا يَقْرَعُ الْقُرْآنَ كَمَثَلِ الْحَنْظَلَةِ طَعْمُهَا مُرٌ وَلَا رِيحَ لَهَا Kur'an okumayan fazil ise Ebu Cehil karpuzu kimidir. Dadı pis, acı, iyi ise yoktur. Allah Resulü sallallahu aleyhi ve sellem bu hadisinde Kur'an'ın Kur'an okumağın faziletini bizlere demiştir. Hakikaten de güzel etir ve şirin tat Kur'an'la beraberdir. Kur'an okumak ile beraberdir. Müminin etri, onun tadı, lezzeti Kur'an ile birliktedir. Eğer o Kur'an okuyur, Kur'an'a vakt ayırırsa hadiste gelen el utrucceti meyvesi kimidir? Tadı şirin, güzel, eti ise hoştur. Etri ise hoştur. Eksi ise Allah korusun Peygamber sallallahu aleyhi ve sellemin bildirdiği kimidir. O müminde ne tad olar ne de güzel koku. Allah'ın izniyle bu hakta olan hadislerimizi okuyacağız. Aziz kardeşlerim, Allah Resulü sallallahu aleyhi ve sellemin ümmetinin ömrünün az olmasına bakmayarak Uca Allah bu ümmeti diğer uzun iller, uzun esirler boyu yaşayan ümmetlerden faziletli etmiştir. Üstün etmiştir. Allah Teala buyurur ki kuntum hayra ümmetin uhricet linnas. Siz insanlar içerisinden çıkarılmış en hayırlı ümmetsiniz. Hakikaten de Peygamber sallallahu aleyhi ve sellemin ümmeti diğer ümmetlerden farklı olarak az yaşamasına, ömürlerinin, hayatlarının az ve kısa olmasına rağmen en hayırlı ümmettir. Bu hakta İmam Ahmed'in El-Musned eserinde hemsinin İbn Mace'nin, Ed-Darimi'nin ve diğer hadis alimlerinin Allah onlara rahmet etsin. Peygamber sallallahu aleyhi ve sellem'den rivayet ettikleri hadiste Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki innekum veffeytum 70 ummeten entum hayruha ve ekremuha alallah. Sizinle ümmetlerin sayı 70'e tamamlandı. Sizinle ümmetlerin sayı 70'e tamamlandı. Sizler o ümmetler arasında en hayırlısı ve Allah yanında en hürmetli olanısınız. İlim ehli de buyurur ki onların bu hayrı ve bu hürmeti kazanmalarına sebep Kur'an-ı Kerim bereketi idi. Kur'an-ı Kerim'in bereketi idi. Kur'an hansı ki Allah Teala onu diğer kitaplardan şerafetli ve üstün etmiştir. Özünden evvel nazil olmuş kitapları muhafize edendir. Özünden evvel nazil olmuş kitapları muhafize eden kitaptır. Allah Teala bu ümmeti de Kur'an-ı Kerim ile hayırlı ve üstün etmiştir. Diğer kitaplar bir defaya nazil olmasına rağmen Allah Teala bu kitabı 23 il ərzində nazil etmiştir. Hadiselərə, əhvalatlara, əsasən, vəziyyətlərə əsasən. Bu da, əziz qardaşlarım, Qur'anı
diğer kitaplardan üstün ve faziletli eden hususiyetlerdendir. Allah Teala Kur'an-ı Kerim'de buyurur ki: "Ya eyyuhellezine amenuttekullaha ve aminu bi rasulihi yu'tikum kifleyni min rahmetihi ve yec'al lekum nuran temşune bihi ve yagfir lekum vallahu gafurur rahim." Ey iman getirenler, Allah'tan korkun ve onun elçisine iman getirin. Onda o size öz merhametinden iki pay bəxş edər. Size düz yolla getməyiniz üçün nur verən ve sizi bağışlayar. Allah bağışlayandır, rəhimlidir. لِأَلَّا يَعْلَمَ أَهْلُ الْكِتَابِ أَلَّا يَقْدِرُونَ عَلَى شَيْءٍ مِّنْ فَضْلِ اللّٰهِ وَأَنَّ الْفَضْلَ بِيَدِهِ يُؤْتِيهِ مَنْ يَشَاءُ وَاللّٰهُ ذُو الْفَضْلِ الْعَظِيمِ. Beləcə də kitab əhli bilsin ki, onlar Allah'ın lütfündən heç bir şey əldə edə bilməyəcəklər. Şübhəsiz ki, Allah'ın lütf Allah'ın əlindədir. Onu istədiyinə bəxş edər. Allah böyük lütf sahibidir. Hər bir müsəlmana, hər bir möminə vacibdir ki, Qur'an-ı Kerimi əzəmətli tutsun. Bilsin ki, o müsəlmanın güc və qüvvət mənbəyidir. Güclü olması, qüvvətli olması, izzətli olması mənbəyidir. Onun dünya və ahirətdəki xoşbəxtliyi Qur'ana bağlıdır. Onu evlərində oxusun. Ha belə hər yerdə Allahın kitabın tilavət etsin, onu oxumaqla əzəmətli tutsun. Onun haqqını bilsin, onunla əməl etsin. Qiymətli qardaşlarım, Qur'anı əzəmətləşdirmək, onun qədir və qiymətini uza tutmaq, yəni onu oxumaq, onu oxumaq, onun ayələrini düşünmək, barəsində fikirləşmək və onunla əməl etmək ilə olur. Yoxsa bəzi insanlar ki edir, Qur'an ayələrini çərçivəyə salıb evlərdən asmaq, çərçivəyə, şəkillərə salıb evlərdən asmaq, bu, qiymətli qardaşlarım, doğru deyil. Allah Teala Qur'anı divardan asılmaq üçün nazil etməyib. Allah Teala bu əzəmətli kitabı, bu mübarək kitabı çərçivəyə salınıb divardan asılması üçün nazil etməyib. Allah Teala bu kitabı ona görə nazil edib ki, insanlar oxusunlar. Allahın kitabını oxuyub, onun ayələri barəsində düşünüb və onunla əməl etsinlər, o ayələr haqqında fikirləşsinlər. Əziz qardaşlarım, məşhur səhabə Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, Mən kənə yuhibbu ən yə'ləmə ənəhu yuhibbullah fəliyə'rib nəfsəhu aləl-Qur'an. Kim Allahı sevdiyini bilmək istəyirsə, onda özünü Qur'ana ərz etsin. Kim Allahı sevdiyini, Allaha qarşı məhəbbətinin olduğunu bilmək istəyirsə, Qur'ana qayıtsın. Özünü Qur'ana ərz etsin. فَاِنْ اَحَبَّ الْقُرْآنَ فَهُوَ يُحِبُّ اللّٰهِ Həqiqətən də əgər o Qur'anı sevirsə, demək o Allahı da sevir. Həqiqətən də əgər o Qur'anı sevirsə, onda həmin adam Allahı sevir. فَاِنَّمَ الْقُرْآنَ كَلَامُ اللّٰهِ Həqiqətən də Qur'an Allahın kəlamıdır. Özünü Qur'ana ərz etsin, yəni baxıb görsün ki, o Qur'anla nə qədər yaxındır. Qur'anı nə qədər oxuyur, Qur'an ilə nə qədər əməl edir. Bu deməkdir, özünü Qur'ana ərz etmək. İnsan da Allahı sevdiyini bilmək istəyirsə, baxsın görsün ki, Qur'an ilə nə qədər vaxt keçirdir.
ne kadar Kur'an okuyur, ne kadar Kur'an ile emel edir, ne kadar o ayetler barisinde düşünür, tefekkür edir. Hakikaten de Kur'an Allah'ın kelamıdır. İnsan da sevdiğinin, mehabbet duyduğunun kelimelerini çok çok okuyar ve tekrar edip, ezberleyer, eşidip, tabi olup itaat eder. Hemsinin Abdullah ibn Mesud radıyallahu anhu der ki: "El-Kur'anu kelamullah." Kur'an Allah'ın kelamıdır. "Femen radde minhu şey'en fe innema yeruddu alallah." Kim ondan neyse geri çevirirse, Kur'an'dan neyse ayeni, hükmü, kelimeni, sureni geri çevirirse, ona arka çevirirse, bilsin ki hakikaten de o Allah'ı geri çevirir. Allah'a arka çevirir. Çünkü Kur'an Allah'ın kelamıdır. Kur'an Allah'tandır. Allah'ın ayesine arka çeviren, Allah'ın ayelerine itiraz eden şahs bilsin ki hakikaten de o artık Allah'a itiraz etmiş, ona karşı gelmiştir. Hakikaten de Kur'an bu kadar azametli ve faziletli bir kitaptır. Alimlerden Sufyan el-Thawri rahimahullah diyor ki: "Semi'na enne kiraetel Kur'an eftalu zikr izâ amile bih." Biz eşittik ki Kur'an en faziletli zikirdir. Eğer onunla emel olunsa, eğer okunan Kur'an ile emel olunsa, o en faziletli, en üstün zikirdir. Bu hakta olan eserler, hadisler, salih seleflerden olan kelimeler oldukça çoktur. Allah'ın izni ile bunları hisse hisse karşıdaki derslerimizde beraberce okuyup, eşidip Allah'ın izni ile faydalanacağız. Uca Allah'tan isteyirəm ki bizleri Kur'an-ı Kerim okumakla ömrümüzü keçirməyi nəsib etsin. Bizlere Kur'an-ı Kerim'i okuyup, onun ayeleri hakkında düşünüp, onunla əməl etməyə müvəffəq etsin. Vaxtımızı, ömrümüzü, həyatımızı Kur'an'a sərf edən salih şəxslərdən etsin. Həqiqətən də alimlər deyirlər ki, əgər insan özünü Kur'an'a versə, onun başqa heç nəyə ehtiyacı olmaz. Əgər özünü Kur'an'a versə, Kur'an oxumaqla, Kur'an'daki ayələri düşünüb, onunla əməl etmək ilə vaxt keçirsə, onun başqa heç nəyə ehtiyacı olmaz. Əlbəttə ki, uca Allah belə şəxsin ayağının altına dünyanı və onun içərisindəki olan naz və nimətləri sərər. Əziz qardaşlarım, əksər evlərin, əksər ailələrin dağılmalarının səbəbi evlərində Kur'an olmamasına görədir. Evlərində Kur'an olmamasına, Kur'an oxunmamasına görədir. Buna görə də ailələr viran olur, dağılır. Evlərdə huzur, rahatlıq, sükunət və əminamanlıq olmur. Ona görə ki, o evdə Kur'an oxunmur. Ona görə ki, o evdə Allah zikr olunmur. Və Allah qorusun, alimlərin də dediyi kimi, elə evlər şeytanların yuvasına və məskənlərinə çevirir. Allah qorusun. Həqiqətən də qəlbində Kur'an'dan heç bir pay olmayan xaraba qalmış ev kimidir. Xaraba qalmış ev kimidir. Uca Allah'tan da istəyirəm ki, bizi Kur'an oxuyan, vaxtını Kur'an'a sərf edən və onunla əməl edib, ona tabi olub, onu eşidib, qulaq asan salih şəxslərdən etsin. Kur'an əhli Allah'ın xüsusi qullarıdır. Kur'an onu oxuyub, onunla əməl edənlər Allah'ın xüsusi bəndələridir. Uca Allah bizləri də onlardan etsin. Allah Teala hər birimizi eşidib faydalanan qullarından etsin. Daha gözəlini
ve daha doğrusunu Allah bilir. Subhanekallahumme ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruke ve etubu ileyk.